Salam hörmətli ünvan əmlak izləyiciləri. Bu gün sizə 5 mərtəbəli Minsk layihəli binanın 4-cü mərtəbəsində radnoy 3 otaqlı mənzil təqdim edəcəm. Gəlin sizə bir-bir mənzilin otaqları haqqında danış edim. Nəzərinizə çatdırım ki, mənzilin təmirləri zəif təmirlidir. Təminə görə də qiyməti var, dəyərli izləyicilər. Bu gördüyünüz otaq mənzilin qonaq otağıdır o sahəsi 80 kvadratdır. Otaqdan qapalı eyvana çıxışı var. Pəncərləri mənzillə plastikdir. Suyu, qazu, işığı fasiləsizdir. İstilik sistemi isə mərkəzidir. Keçən sizə növbətə otaqlarla danış edim. Giriş səsi mənzilə burdandır. Girən kimi sağda belə bir otaqı var mənzilin. Gördüyünüz kimi radiator var. Burada da pəncərlər plastikdir. Mənzil yerləşir Nizami rayonu, Haqlardostluğu metro stansiyasına piyada 5-6 dəqiqəlik məsafədə. Yaxınlığında Baksil Arena, 342 saylı orta məktəb, uşaq bağçaları, marketlər mövcuddur. Qiyməti də aşağıda qeyd edəcəm, kommentariya bölməsində. və nəhayət mənzilin mətbəxi bura yerləşir. Gördüyünüz kimi burada da pəncərə plastikdir. Ümumiyyətlə evin bütün pəncərləri plastikdir. Eləcə də samuzelin qapıları. Samuzel evə nisbətən tamillidir. 3 minut qalan sifadələr. Bura isə mənzilin ayaq yolu hissəsi. Mənzildə yaşayış yoxdur, açarı bizdədir. Nə vaxt istəsəz baxmaq mümkündür. Sadəcə 1 saat qabaq səhmət olmasa əlaqə saxlayın deyim, gələyin mənzilə baxış keçirin. Belə dəyərli izləyicilər, mənzil haqqında bu qədər. Zəhmət olmasa, ümvan əmlak kanalını izləməyi unutmayın. Sağ olun, gələn görüşlərdə.